Sağ olun dostlar. Sonuncu videomda bildirdim ki, Belarusiyaya gedəcəm. Hal-hazırda oradayam və Belarusiyanın Brest şəhəri var. Çox görməli mənzərəli bir yerdir. Ümumiyyətlə Belarusiya həddindən artıq mənzərəli bir yerdir. Deməli ölkənin 40%-dən çoxu meşə ilə əhatə olunur. Sonra gedirsən meşədir. Brest şəhərində oldu. Brest şəhərində görməli yerlərdən çalışdım çəkim. Video telefonumda biraz yer az olduğuna görə az məlumatlar çəkdim, az yerlər çəkdim. Amma görməli yerdir həqiqətən. Gördüyünüz şəhərin mərkəzində küçə sənəti deyilə. Gördüyünüz şəhərin simvollarından biridir. Deməli, çıraqlar yerləşdirilibdir mərkəzdə. Hansısa 8 və yaxud 10 çıraqdır ki, 1800 dəqiqə yarımlıq olan neçənci ildə bu çıraqlar burada yandırılır. Və hələ də davam edilir. Müəyyən bir vaxt ayrılıb, 9-un yarısı ilə bu çıraqları yandırılır. Adi lampalardır, indi son bir azdan görəsiniz. Göstəriləcək. Çıxıb onları adi lampalardır. Həmin dövrdə istifadə olunan lampalardır. Bizdə də var. Sıra bir dənə bu şəhərin mərkəzində olur. Görürsünüzlər, burada saat qurub, qrafistirilir. Saat 9-un yarısında hər gün bu saat yenidən qurulur və həmən saat gəlib tezdən tamam olub da çıraqlar yanır. İnsanlar çox maraq göstərilər. Bu simbolik bir şeydir də deyək ki, şəhərə aid. Şəhərin aid simbolik bir şeydir. Bir də bu şəhərdə bilirsiniz, bu Böyük Vətən müharibəsi Belarusiyada da cəryan etmişdir və Almanların ilk hücumu Brest şəhərinə olmuşdur. Brest şəhərində həmən dövrdə Almaniyanın ələ keçirdiyi Polşa ilə sərhəddə olduğu üçün bura hücum edilmişdir. Burada istifadə edilən, həmən dövrdə istifadə edilən tanklardır müəyyən. Birazdan muzeylərə girəcək, orada aksesuarlar var həmən dövrdə istifadə edilən. Gördüyünüz kimi çox görməli yerdir, həddindən artıq mən çox maraqlındaydım, gəldim, gördüm, sizə də məsləhət eləyirəm. Əslində qalsa tam gəzə bilmədik, yorulduq. Həddindən artıq çox böyük, mənzərəli bir yerdir, maraqlı bir yerdir. Belə, gördüyünüz aksesuarlardır, həmin dövrdə istifadə edilən silahlardır, nə bilim, qumbaralardır. Sonra gördüyünüz həmin dövrdə istifadə olunan aksesuarlar, pul vahidləri. Bu tərəfdə var geyimlərdir, qadınların, kişilərə aid geyimlər. Burada var həmin dövrdə cərrahi əməliyyatlar aparmaq üçün istifadə olunan ləvazimatlardır. Həmin dövrə aid yaşanmış, fəaliyyət göstərmiş dövlət xadimləridir və yaxud burada tikiş aksesuarlarıdır. Bu gördüyünüz necə deyim, nəzarət qülləsidir. Bunlar isə burada at necə deyim, şeylər heykəl kimi düzəldilmişdir. Mən bunları deyə bilmərəm, nə deyim, bilmirəm. Deməli, bura sərhəd qoşununa aid olmuşdur. Bu Brest qalası dediyim kimi Polşa ilə sərhəddə. Almanlar bura hücum edərkən hava hücumu nəticəsində 125-dən çox sərhəd qoşununa aid at burada tələf olmuşdur. Və o atların
xatirəsi də burada necə deyim əbədiləşdirilmişdir. Əgərləşdirsə burada elə bir təsvir yaradılmışdır ki, atlar bura atlar olduqda samolyot hücum edib elə bir təsvir yaradılmışdır. Görürsüz, göyə gecədir və samolyot hücumu, təyyarə hücumu nəticəsində yaranan vəziyyətdir. Bu da həmin dövrdə dağınıqlıqlar arasından tapılan atlara aid üzəngidir və yaxud yüyən, nə deyilir, ağızda tapılan yüyəndir. Görürsünüz. Bunlar belə təsəvvürə mən soruşmadım. Məktəblilərdir, yuxarı sinif məktəblilərdir. Yəqin ki, məktəblər arasında, Brest şəhərində yerləşən məktəblər arasında bölünür ki, hər gün mü deyək, hər bir həftə bir mi deyək, məktəblərdən yəqin ki, bura gənclər. Bu, Azərbaycanlıdır. Burada bir çox Azərbaycanlılar şəhid olmuşdu deyək ki, Sovet İttifaqı dövründə, həmən dövrdə, həmən hücumun nəticəsində o dediyimiz Vətən müharibəsinin ilk başlanğıc yeri olduğuna görə ilk hücum bura olmuşdur. Və onun nəticəsində ölən Azərbaycanlılar vardır burada. Və məhz onlara görə biz gəldik bura. Biraz da həm də maraqlı idi burada. Amma bir neçəsinin adını görə bildim mən burada. Yəqin ki, burada əsr düşən Azərbaycanlılar da olmuşdur həmin dövrdə. Videomuzu yenə göyərsinlər də başlayıb, göyərsinlər də bitirdiyində bu videonu da Brest şəhərinin dəmir yolu bağlamında çəkdik. Gördüyünüz səfərənin yanında özlənilmiş göyərsinlər burada sarınlanmaya çalışacaqdır. Videomuzu yenə də davam edəcəyik. Hələlik başlayıb, yollarda görsünüz.